Şabranda iri buynuzlu heyvanlarda qara yara, brüsilyoz və itlərdə quduzluğa qarşı peyvəndləmə işlərinə yanvarın 5-də start verilib. Ötən müddət ərzində rayonda 20465 iri buynuzlu vaksinasiya olunub, 2630 baş heyvandan isə qan nümunələri götürülüb. Heyvanlara nəzarət eləmək lazımdır. Xəstələnəndə tez o heyvanı tez baytar həkimlərinə göstərmək lazımdır ki, bir heyvan xəstələnərsə sonra o biri heyvanlara da keçə bilər. Yolxucu xəstəliklər ola bilər. Nəzarətdə saxlayırıq, xəstəlik olanda rayon baytar həkimlərinə müraciət edirik, gəlib baxırlar. Profilaktik tədbirlər çərçivəsində rayon təsərrüfatlarında 1165 təktirnalıda qara yaraya, 1617 baş itdə isə quduzluğa qarşı peyvəndləmə işləri aparılıb. Heyvanlardan götürülən ilkin qan nümunələri rayon baytarlıq diaqnostik kabinetində müayinə edilir. Nəticələrdə hələlik xəstəlik aşkar edilməmişdir. Əgər xəstəlik aşkar edilərsə, bu barədə heyvan sahibinə məlumat veriləcəkdir. Hal-hazırda aparılan seroloji müayinələr nəticəsində xəstəlik halı müşahidə olunmamışdır. Epizodik durum sabitdir. Bu vaksinlər, bu peyvəndlər satıla bilməz. Əgər harda rast gəlinsə belə şeylər bizə məlumat verilsin, o dərhal da o barədə tədbiri görüləcəkdir. Ümumilikdə Şabranın heyvandarlıq təsərrüfatlarında 25000 iri buynuzlu, 48000 xırda buynuzlu, 1500 təktirnaqlı, 2700 it qeydiyyatı alınıb. Peyvəndlənmə prosesi fevralın 10-una kimi davam edəcək. Növbəti vaksinasiya tədbirləri martda aparılacaq. Elmar Əbülfətoğlu, Yusif Məmmədov, Şabran.